Hoş geldiniz. Allah sizi korusun. Allah biraz sağlık. Çok sağ olun. Hoş geldiniz. Hoş geldiniz. Allah sizi korusun. Hoş geldiniz. Allah can sağlığı versin size. Ne yakışı basınız. Fethiyeliyiz. Sağ olun. Çok sağ olun. Allah vereyim. Tamam. Hocalı nereye güzelleşti. Güzel. Sizin sayenizde, sizin sayenizde minnettar hanımız. Çok sağ olun. Tüm hocalar size minnettardır Cenab-ı Prezident. Sağ olun. Eğer şu bizim de prezidentimiz var. Vallahi sizin öpek verin. Sevincimizin her biri. Bayram günüdür, müstəqillik günüdür. Bəli. İlk növbədə sizi təbrik edirəm. Çox sağ olun. Müstəqillik günü münasibəti ilə. Gözəl gündə hocalar artıq həm görüşürük, həm də ki, birinci 20 ailə hocalıya qayıdır. Bu münasibətlə də sizi ürəkdən təbrik etmək istəyirəm. Sağ olun. Çox sağ olun, minnətdarıq sizə. Əlbəttə ki, bu qayıdışın müstəqillik gününə təsadüf etməsi təsadüfi deyil. Çünki bildiyiniz kimi keçən il müstəqillik günündə Laçın şəhərində Laçınlara mən evlərin açarlarını təqdim eləmişdim. 2 il bundan əvvəl müstəqillik günü ərəfəsində 27 may günündə Ağalı sakinləri ilə görüşmüşdüm. Onlar da məhz o gündə köçmüşdülər. Bugünsə Xocalılar qayıdır. Gözəl tarixi hadisədir. Xocalı da gördüyünüz kimi gözəlləşir. Çox yenidən qurulur. Bəli, bəli. Əvvəlkindən də daha gözəl şəhərdir və daha da gözəl olacaq. Bugün sadəcə olaraq birinci mərhələdir. Bugün əslində böyük qayıdış proqramının Xocalı səhifəsi yazılır. Və yaxın gələcəkdə və digər Xocalılar da bura qayıdacaqlar. Əminəm ki, siz onsuz da böyük həvəslə dedələrini sana qoysunuzsa, orada gül çiçək canlanır. Vallahi çiçəkləri. Sağ olun. Sağ olun. Xocalılar müxtəlif yerlərdə məskunlaşmışdılar və müstəqillik illərini Xocalıdan ayrı keçirməli oldular. Müstəqillik bərpası elan olunandan 4 ay sonra Ermənistan Xocalı soyqırımı törətdi, günahsız insanları qətlə yetirdi, insanlığa qarşı cinayət törətmişdir və Xocalılar faktiki olaraq müstəqillik illərinin bütün o illəri başqa-başqa yerlərdə keçirməli oldular. O cümlədən Ağcakənd kəndində və bildiyiniz kimi birinci Köçüşün qəsəbəsi məhz Ağcakənd qəsəbəsində Xocalılar üçün. Xocalılar üçün salınmışdı Ulu Öndərin iştirakı ilə. Mən də, Mehriban xanım da o vaxt oradaydıq. Və o vaxtdan bugünə qədər, görün nə qədər gözəl tarix yazdıq. Qarabağı tam azad etdik. Mən bilirəm ki, ikinci Qarabağ müharibəsi başa çatanda Xocalılar inanırdılar, bilirdilər ki, bugün də gələcək. Bəli, bilirdik. Mən də bilirdim, şübhə etmirdim. Sadəcə olaraq onun vaxtı var idi və onu da yəni təxmin edirəm ki, Xocalılar bəlkə də gözləmirdilər ki, bu qədər tez bu baş verəcək. Çünki müxtəlif fikirlər var idi o cümlədən Ermənistanda. Müxtəlif gözləntilər var idi. Burada Xocalıda, Xankəndidə və digər o vaxt hələ ki azad edilməmiş şəhər kəndlərimizdə separatçılar at oynadırdı. Hesab edirdilər ki, onlar əbədi burada separatçılıqla məşğul olacaqlar. Halbuki bunun heç bir hüquqi, tarixi əsası yox idi. Xocalı qədim Azərbaycan torpağıdır. Mənfur düşmən soyqırımı törədəndən sonra burada qanunsuz məskunlaşma da keçirmişdir. Bu da hərbi cinayət sayılır. Xocalının adını da dəyişdirməyə çalışmışlar. Bir hərbi cinayətkarın adına bunu elə bir ki, rəsmiləşdirməyə çalışırdılar. Ancaq hə
hər şeyin vaxtı var və biz qayıtmışıq. Həm vətən müharibəsi, həm antiterror əməliyyatı xalqımızın gücünü, iradəsini, əskəri zabitlərimizin qəhrəmanlığını bütün dünyaya sübut etdi. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Onların qəhrəmanlığı, fədakarlığı sayəsində biz bugün buradayıq. Onlar sinələrini qabağa verərək düşmənə elə bir sarsıdıcı zərbə endirmişlər ki, əminəm ki, bundan sonra Ermənistan heç vaxt Azərbaycana qarşı hər hansı bir hərbi təhribat törətməyə cəhd etməyəcək. Halbuki revanşistlər də kifayət qədər çoxdur Ermənistanda. Son hadisələri də biz izləyirik, görürük ki, yenidən bizə qarşı ərazi iddiaları irəli sürmək cəhdləri var. Ona görə biz hər an hazır olmalıyıq. Əlbəttə ki, ilk növbədə ordumuzu daha da gücləndirməliyik və bunu edirik. Və bugün hərbçilər üçün inşa edilmiş evlərlə də tanış oldum. Bütün Qarabağ və Şərqi Zəngəzur çox möhkəm bir istehkam zonası olacaq və burada artıq bu istiqamətdə işlər görülür. Azərbaycan xalqı əbədi əmin olsun ki, bir daha bu faciələr bizim xalqımızın başına gəlməyəcək. Və bugün, bax, burada Xocalıda cəmi 8 ay ərzində bərpa edilmiş Xocalıda görüşməyimiz əlbəttə ki, xüsusi məna daşıyır. Məhz müstəqillik günündə mən sizinlə yenidən görüşmək istəmişəm. 3 ay bundan əvvəl, fevralın 26-sında hər birimiz üçün faciəli gündə Xocalıda memorial kompleksinin təməlini qoyduq. Bugün isə artıq Xocalılar qayıdır və şəhər də göz oxşayır. Çox gözəl. Həm abad, həm gözəl evlər, istirahət zonaları, bu qədər gözəl təbiəti var ki, burada yaşamaq, yaratmaq hər bir insana xüsusi zövq verəcək. Siz də buna layiqsiniz. Siz 30 ildən çox müxtəlif yerlərdə, kimi yataqxanada, kimi uşaq bağçasında, kimi qohumların evində, kimi qəsəbədə. Mən Xocalılarla dəfələrlə işğal dövründə görüşmüşdüm və bilirsiniz, Bakıda qəsəbə salınmışdı, digər yerlərdə. Və deyirdim ki, gün gələcək, sizinlə Xocalıda görüşəcək. Bax, bugün də gəldi. Təbrik edirəm sizi.